Milli qəhrəmanımız Zakir Yusifov 29 sentyabr 1956-cı ildə Bakı şəhərində doğulmuşdur. 1974-cü ildə 194 saylı məktəbi bitirir və Sasovska adına mülki təyyarəçilik məktəbinə daxil olur. 1977-ci ildə təhsilini başa vurur və Yevlax şəhərində işə başlayır. AN-2 təyyarəsinə komandir təyin edilir. 88-ci ildə Bakı Dövlət Universitetinin Hüquq Fakültəsinin Qiyabi şöbəsini bitirir. Hərbi təlimlərə başlayır və ardınca Qarabağa yollanır. Uçuşlarından ən uğurlusu 11 aprel oldu. İlk dəfə hərbi vertolyotla havaya qalxan Zakir Yusifov Füzuli-Xocavənd istiqamətində uğurlu uçuş edə bildi. Cəsur komandir Zakir 100-dən artıq uçuşlar edərək erməni yaraqlılarının xeyli zirehli texnikasını məhv etmişdi. O Füzuli, Xocavənd, Tərtər, Ağdərə, Şuşakənd səmalarında əsl qəhrəmanlıq səhifələri yazmışdı. 11 oktyabr 1992-ci il növbəti uçuş zamanı onun vertolyotu ermənilər tərəfindən vuruldu və Zakir Yusifov heyəti ilə bərabər həlak oldu. Bakıda Şəhidlər Xiyabanında dəfn edildi. Ölümündən sonra Azərbaycan Respublikasının Prezidentinin fərmanı ilə Yusifov Zakir Tofiqoğluna Azərbaycanın Milli Qəhrəmanı adı verilmişdir. Vaxtı ilə oxuduğu 194 saylı məktəb və Bakının küçələrindən biri qəhrəmanımızın adını daşıyır. Allah bütün şəhidlərimizə rəhmət eləsin.